Azərbaycan Respublikası Prezidentinin qeyri-yaşayış təyinatlı bəzi tikinti obyektlərinin istismarına icazə verilməsi ilə bağlı əlavə tədbirlər haqqında fərmanına uyğun olaraq istismarına icazə verilən obyektlərə çıxarışın verilməsi davam edir. Fərmanın icrası çərçivəsində bu gün Masallı rayonunda bu kateqoriyadan olan obyektlərin çıxarışları sahibkarlara təqdim olunub. Müraciət elədim və portal üsulu ilə hamı yaxınlaşdı, aidiyyəti orqanlar yaxınlaşdılar, sənədləri tez bir müddətdə sənədləşdirdilər və sənədlərimi aldım. Mən 20 ildən artıqdır ki, bu obyekt tikilib, sənədsiz idi, sənədləşdirə bilmirdi. Prezidentin yeni fərmanından sonra əlimizdə olan natamam sənədlərlə təqdim elədi. Ondan sonra tam operativ şəkildə mənim çıxarış sənədim mənə təqdim olundu. Bir neçə ildir sənədsiz fəaliyyət göstərdiyimizə görə bir sıra çətinliklər yaranırdı biz üçün. Müraciət elədi, çox sağ olsunlar, müsbət dəyərləndirdilər. İndi hər şey rahatdır, yəni istədiyimiz müəssisəyə yaxınlaşırıq, müsbət cavab alırıq. Mən də bu fərmana əsasən Fövqəladə Hallar Nazirliyinin çağrı mərkəzinə müraciət edərək və heç bir maniyyə, çətinlik olmadan binanın bütün təhvil təslim işlərini bitirib, qutarıb, yekunda tam çıxarış, yekun çıxarışımızı almışıq. Qeyri-yaşayış binalarına mülkiyyət hüququnu təsdiq edən sənədlərin verilməsi sahibkarlıq fəaliyyətinin genişləndirilməsinə, daşınmaz əmlak bazarının canlanmasına şərait yaradır. Sahibkarlıq subyektlərinin əmlakına mülkiyyət hüquqlarının tanınması, yeni iş yerlərinin açılmasına, sosial ödənişlərin həcminin artmasına, məşğulluq səviyyəsinin yüksəldilməsinə əhəmiyyətli töhfə verir. Ölkə başçısı tərəfindən verilmiş bu fərman artıq sahibkarları onları öz mülkiyyət hüququnu təsdiqləməyə, belə deyim, öz əmlakını rahat şəkildə sığortalatmağa, qanunvericiliyə uyğun olaraq icarəyə verməyə, ipoteka qoymağa, alqı-satqı əməliyyatlarını rahat həyata keçirməyə və s. bu kimi digər əməliyyatları qanunvericidə tələb olunan qaydada həyata keçirməyə imkan verəcək. Məlumat üçün bildirək ki, bu cür obyekt sahibləri 1 yanvar 2025-ci ilədə qeyri-yaşayış binasının layihəsi ilə Fövqəladə Hallar Nazirliyinin regional mərkəzlərinə müraciət edə bilərlər. Qeyd edək ki, bu ilin 10 iyun tarixinədək 6743 qeyri-yaşayış binasının yerləşdiyi torpaq sahəsinə dair yer quruluşu planı tərtib edilərək aidiyyatı üzrə təqdim olunub. 546 qeyri-yaşayış binası üzərində mülkiyyət hüququ dövlət qeydiyyatına alınaraq hüquq sahibləri elektron çıxarışla təmin ediliblər. İlkin Rızayev, Rövşən Almazoğlu, Nuray Qədirli, APA TV Masallı.